Salam əziz tamaşaçılarımız, əziz kitab sevərlər. Hər vaxtınız xeyir olsun. Xoş gördük sizi yeni nəşrlər verilişinin yeni sayında. Bugün də biz sizə son dövrlərdə nəşr olunmuş kitablar və onların ümumi mövzusu haqqında məlumat verəcəyik. Bugün haqqında danışacağımız yeni nəşrlərdən biri Naxçıvan Universitetinin təşəbbüsü ilə işıqzı görən Nizami Gəncəvi 880 adlı məqalələr toplusudur. Bildiyimiz kimi, Azərbaycan Respublikası Prezidentinin 5 yanvar 2021-ci il tarixli sərəncamı ilə 2021-ci il Azərbaycanda Nizami Gəncəvi ili elan edildi. Və bu sərəncamın ışığında Nizami Gəncəvinin hikmət xəzinəsinə, həyat və yaradıcılığına yeni baxışlar, yeni tədqiqatlar yönəldi. Bu tədqiqatlar ən müxtəlif istiqamətləri və mövzuları özündə cəmləşdirməklə elmi mühitə daxil oldu. Əlbəttə ki, yeni elmi yüklü məqalələr, monografiya və kitablarla. Söz yox ki, Nizami Gəncəvi irsi, Nizami Gəncəvi yaradıcılığı elə bir yaradıcılıqdır ki, bu istiqamətdə nə qədər geniş miqyaslı araşdırmalar aparılsa da kifayət etmir. Hələ bundan sonra da Nizami Gəncəviyə həsr olunmuş cilt-cilt monografiyalar, yeni əsərlər çap olunacaq və Azərbaycan elminə, Azərbaycan ədəbiyyatşünaslığına yeni töhfələr bəxş olunacaq. Bu qəbildən olan yeni nəşrlərdən biri də hazırda əlimizdə tutduğumuz Nizami Gəncəvi 880 adlı məqalələr toplusudur. Qeyd edək ki, kitabda ayrı-ayrı elm adamlarının Nizami yaradıcılığına həsr olunmuş müxtəlif mövzulu məqalələri yer alıb. Məsələn, Naxçıvan Universitetinin rektoru, filologiya üzrə fəlsəfə doktoru Nurlana Əliyeva bu yeni nəşrdə Nizami Gəncəvinin Humanist İdeyaları adlı məqaləsi ilə çıxış eləyir. Şübhəsiz ki, Nizami Gəncəvi təkcə Azərbaycanda deyil, bütün dünyada ümumbəşəri idealar təlqin edən bir şair kimi şöhrət qazanıb və onun yaradıcılığında bəşəri sülhün qorunmasına, haqq ədalətə, insana və insanlığa verilən yüksək dəyər açıq-aşkar duyulmaqdadır. Zalimların zülmünə, loğalıq və azgözlüyə, cəhalət və geri düşüncəyə mənfi münasibət dahi şairin xəmsəsinə daxil olan bütün əsərlərində var. Təbiidir, humanizm, ən yüksək əxlaqi dəyərlər mütəfəkkir şairin bütün poemalarının əsas qayəsidir və hər bir poema ayrıca bir tədqiqat mövzusudur. Bu mənada müəllif şairin xəmsəyə daxil olan ilk poeması, yəni Sirlər Xəzinəsi əsərindəki humanist ideallardan bəhs edir. Ayrı-ayrı lirik nümunələri oxucuların diqqətinə çatdırmaqla fikir və düşüncələrini təsdiq edir. Bundan başqa biz burada Profesor Yusif Səfərovun Naxçıvanda Nizaminin Fərhad, Şirin və Şahpur obrazları ilə bağlı əfsanə və rəvayətləri məqaləsindən maraqlı fakt və məlumatlar əldə edə bilərik. Müəllif bu məqaləsində təkcə özünün deyil, həm də müxtəlif tədqiqatçıların yazılarında Naxçıvan əfsanələrinin Nizami mövzuları ilə əlaqələri barədə fikirlərini də xatırlatmaqla maraqlı məsələlərə toxunur. Bundan başqa, Nizami yaradıcılığında xatırlanan ifadələrin Naxçıvandakı bəzi sözlərin etimologiyası ilə oxşarlıqları barədə Fərhadın yolunun Naxçıvandan düşməsi və başqa bu kimi məqamlar məqalədə öz əksini tap. Əziz oxucular, siz bu yeni nəşr vasitəsilə Dosent Nüşabə Məmmədovanın Nizami Gəncəvinin poemalarında mənəvi təmizlik məsələləri, eyni zamanda Qənirə Əsgərovanın Nizami Gəncəvinin Sirlər Xəzinəsi poemasında köhnəlmiş sözlərin xüsusiyyətləri, bununla yanaşı filologiya üzrə fəlsəfə doktoru Dosent İman Cəfərovun Dünya Bədii Fikrində Nizami Gəncəvi Modernləşməsi adlı məqalələr və onların ümumi mövzusu ilə tanış ola bilərsiniz. Həmçinin Nizami Gəncəvinin Söz Dünyası, Nizami Gəncəvinin Dilində Aforizmlər adlı məqalələrlə yanaşı Naxçıvan Universiteti Ədəbiyyat Kafedrasının müəllimi Zamin Babazadənin Nizami Gəncəvinin 7 Gözəl poemasında Rəqəmlər və Rənglər adlı maraqlı məqaləsi ilə də tanış ola bilərsiniz. Əslində, bu məqamda diqqətcə cəlb edən bir məqamdır. Çünki məhz 7 Gözəl poemasının elə əvvəlində Sən ey maviliyi ərşə qaldıran deyərək, mavini dünyanın rəmzi kimi qələmə verən Nizaminin Simnarın siması və Xavərnək qəsrinin tikilməsi hekayəsində də rənglər haqqında söhbət edilir. 3 dəfə dəyişir donunu hər gün, 3 rəng bəs edərmi şux gəlin üçün? Rənglər bəhsə girir, mavi rəng alır, mavi örpəyini çiyninə salır.
Güneş köynəyini çıxaran zaman qəsrdə günəş tək saralır əlan. Buludlar günəşə kölgə salanda ağ buluda dönür, qəsir bir anda kimi ifadələr əslində maraqlı bir müzakirə mövzusunu ortaya qoymuş olur. İndi isə biz daha bir yeni nəşr haqqında danışmaq istəyirik. Qeyd edək ki, haqqında danışdığımız kitab məhz dərs vəsaitidir. Naxçıvan Dövlət Universitetinin Fənlərin Tədrisi, Metodikası və Texnologiya Müəllimliyi Kafedrasının baş müəllimi Rövşən Bağırov və Texniki Elmlər üzrə fəlsəfə doktoru Vahid Əsgərovun həm müəllif kimi ərsiyə gətirdikləri kitab Maşın Detalları və Onların Layihələndirilməsi adlanır. Dərs vəsaitində maşınlarda istifadə olunan detalların təyinatı, iş xüsusiyyətləri, eyni zamanda konstruksiyaları və layihələndirilməsi məsələləri haqqında geniş şərh verilib. Bununla yanaşı, ixtisas üzrə təhsil alan tələbələr üçün nəzərdə tutulan məsələlər sırasında maşınlarda mexaniki ötürmələr, sonsuz vint ötürmələrinin istiliyə görə hesablanması, reduktorlar, friksion ötürmələr və başqa məsələlərin adını çəkə bilərik. Həmçinin, ayrı-ayrı fəsillərdə oxlar və vallar, valların böhran sürətinin təyini, muftalar, onların təyinatı, təsnifatı və xüsusiyyətləri, yastıqların təyinatı və təsnifatı barədə də geniş məlumat verilib. Sadədən mürəkkəbə doğru oxuculara şəkillər və düsturlar vasitəsilə təqdim olunan məlumatların ümumiləşmiş nəticəsi kitabın sonunda Maşınlarda Birləşmələr adlı fəsildə toplanıb. Kitabın sonunda yivli birləşmələr, şlis birləşmələri, pərçin birləşmələri, qaynaq birləşmələri barədə də məlumat verilib. Son olaraq qeyd edək ki, tələbələrin ayrı-ayrı ədəbiyyatlardan əldə edəcəyi materiallar bu dərs vəsaitində kompleks və geniş şəkildə öz əksini tapıb. Bu da tələbələrin bir ədəbiyyatdan istifadə etməklə ətraflı məlumat almasına imkan yaradır. Əziz tamaşaçılarımız, bu kitab haqqında dəli müəlliflərdən biri, yəni az öncə adını çəkdiyimiz Rövşən Bağırov daha ətraflı məlumat verəcək. Dərs vəsaiti, metodik vəsaiti üzərində işləyəndə onun vacib olub-olmaması məsələsi araşdırılır. Əgər buna ehtiyac varsa bu məsələ araşdırılır və öyrənilir. Bütün bunları nəzərə alaraq biz işə başladıq və müəyyən dövr, illər ərzində bunun üzərində işlədik. İşləyəndən sonra Naxçıvan Dövlət Universitetinin Ümumi Texniki Fənlər və Əmək Kafedrasında bunun müzakirəsini keçirdik. Bizdən digər İxtisas müəllimləri var, onlar öz fikirlərini dedi, onların fikirlərini öyrəndik. Bütün bu məsələlər müzakirədə öz həllini tapandan sonra təhsil nazirinə təqdim elədik. Təhsil nazirinə öz növbəsində iki universitetə göndərdi bu kitabı. Rəyçilər öz iradlarını və yaxud da müsbət mənfi fikirlərini qeyd edərək bizə təqdim elədilər. Və biz də onun əsasında yenidən buna baxdıq. Və düzü dəyişdikdən sonra Təhsil Nazirliyinə təqdim elədik. Təhsil Nazirliyi öz qrifi əsasında icazə verdi ki, biz bu kitabı nəşriyyata təqdim edək. Birinci fəsildə maşın detallarının layihələndirilməsini nəzərə aldıq. Niyə əvvələ saldıq? Çünki oradan başlayır. Sadədən mürəkkəbə doğru getməyimiz lazım idi. Ona görə də maşın detallarının layihələndirilməsinin üsullarını aydınlaşdırdıq. Hansı üsullardan necə istifadə edib bunu ortaya çıxarda bilərik. Daha sonra maşın hissələrinin iş görmə qabiliyyətini, hansı hissənin vəzifəsi nədir, hansı hissə nə iş görür, qabiliyyəti nədir və bunların hamısını meyarlarla bərabər aydınlaşdırıb, keçdik maşın hissələrinin hazırlanması üçün istifadə olunan başlıca meyarlara. Yəni, hər bir detalın ayrı-ayrıqda funksiyasına, onu iş görmə qabiliyyətinə və nəyi necə yerinə yetirməlidir, necə işləməlidir, nədir? Bunu işləyəndən sonra ikinci fəsildə maşınlarda mexaniki ötürmələr. İndi müasir dövrdə avtomatik hərəkət yerinə yetirilir. Bizim istifadə elədiyimiz əvvəlki maşınlar isə mexaniki hərəkət elətdirilir. Və biz orada ötürmələrin təyinatı, təsnifatı, konstruksiyalarını nəzərə alaraq birinci bölmənin, ikinci fəsilin birinci bəndini işlədik. Üçüncü fəsildə isə ilişmə və ötürmələr. Dişli çarx ötürmələr, bilirsiniz ki, əsas maşınlarda mühərriklərdə çarx ötürmələrdir. Mühərrikin içərisindəki dişli çarxın öz
adı var, öz funksiyası var, onu necə yetirməsi və işi nədən ibarət onlar var. Bunları aydınlaşdırdıq. Dişi çaxların layihələndirilməsini aydınlaşdırdıq. Daha sonra isə dişi çax ötürmələrində qüvvə və kinematik münasibətləri aydınlaşdırdıq. Və beləliklə, biz bunları nəzərə alandan sonra həmin üçüncü fəslin axırıncı bəndində dişli ilişmələrin əsas qanunu. Ora qədər işlədik. Nəyə əsaslanır bunlar işləyir? O qanunu verdi orada. Çünki biz nəyisə ispat edə bilməsək, onu deməyin heç bir əhəmiyyəti yoxdur. Ona görə də qanun axırıncı bənd kimi ora salındı və izah olundu. Sonra növbəti bəndlərdə keçdik, silindiriş çaxlarda dişlərin möhkəmliyi hesablanma. Bilirsiniz ki, hər hansı bir materialdan nəyisə hazırlayırsan, birinci onun keyfiyyəti, dözümlülüyü nəzərə alınır. Maşın hissələrində də bunlar əsas şərtdir. Yəni, hazırlanacaq materialın möhkəmliyi, dəqiqliyi, onun sınması, kövrəkliyi, bunların hamısı neçə ötürmələr var mühərrikin cəhəzində. O ötürmələrin ayrı-ayrılıqda izahı. Dişli çax ötürmələrin, çəp dişli çax, konusvari dişli çax ötürmələrin, bunların hamısını izah eləyib 18 bənddən ibarət biz 3-cü fəsil işlədik. Və burada biz konusvari dişli çaxların möhkəmliyə hesablanması, əvvəlcə sözümüzdə izahlayın, niyə möhkəmliyə hesablanır, sonsuz vint ötürmələrin, bilirsiniz ki, sonsuz gedir, hərəkət qayıdıb, yenə əvvəldən öz hərəkətini başlayır. Həmin sonsuz vind ötürmələrdə möhkəmliyə görə layihələndirmə, yəni bilirsiniz ki, bir şeyi istifadə edirsən, bizə əsas onun dözümlülüyü, möhkəmliliyi lazımdır. Bunları eləyə-eləyə maşınlarda reduktorlara gəldik, çıxdıq, zəncir ötürmələrinə. Bir adi VSB-də özünüz görürsünüz ki, birdən pedal hərəkət elətdirmək üçün sepdən necə istifadə olun. Və zəncir ötürmələrinə gəldi çıxdı və zəncir ötürmələrinin layihələndirməsi 3-cü fəslin axırıncı bölməsində öz əksini tapdı. 4-cüdə isə sürüşmə və ötürmələr. Bilirsiniz ki, detallar bir-birinə yeyilməsi. Yeyilmənin qarşısını almaq üçün nə lazımdır? Sürüşmələr nədir? Ötürmələr nədir? Bunların izahını verəndən sonra keçdik ayrı-ayrı ötürmələrə, friksiyon ötürmələrə. Bilirsiniz ki, maşınlarda mexanik hərəkət ötürmək üçün pedalların istifadə olunca ayırırsan, sonra sürəti dəyirsən. Avtomatiklarda bunlar yoxdur. Burada sürüşmələr hamısı nəzərə alınır. Və qarşı ötürməsi, biz remen ötürməsi də deyirik, yaslı qarşı ötürmələri. Bilirsiniz ki, ən çox yaslı qarşı ötürmələri hansı kombaynlarda, tahriqan maşınlarda daha çox istifadə olunur. Bir də variatorlar. Bunun bütün bunların izahını düzgün nəticəyə gəlib çıxana qədər yazdıq, göstərdik və növbəti 5-ci fəslə keçdik. Oxlar və vallar. Ox nədir? Val nədir? Valın funksiyası nədir? Hansı dövriyyə sayına qədər daha effektlidir, daha effektli istifadə oluna bilər? Bunların hamısını işləyib ortaya çıxardandan sonra valların böhran sürətinin təyini məsələsini həll eləyib, keçdik 6-cı fəsələn muftalara. Muftalar maşın sürənlərinin hamısı bilir, funksiyası nədir, digərlərindən nisbətən burada biz muftaların təyinatı, təsnifatı, xüsusiyyəti. Daha sonra qapalı muftalar, idarə olunan və ilişmə muftaları, onların özü idarə olunan muftalar, və muftaların seçilməsi və layihələnməsi. Məsələn, tutaq ki, hansı maşına bu muftanı seçsən daha effekt olar, bunu seçsən effekt göstərməz, zəif olar və aldığın nəticə səni təmin eləməz. Beləliklə, biz gəlib yastıqlara çatdıq. Yastıqlar haqqında geniş məlumat verdik. Yastıq nədir, funksiyası nədir, təyinatı nədir və seçilməsi onunla bərabər layihələndirilməsi. Yastıqların. Bugün bunların hamısını öyrəndikdən sonra, izah etdikdən sonra maşınlarda birləşmələr. Bütün detallar haqqında izah verəndən sonra maşının detallarını birləşdirməsi. Necə birləşdirilməlidir? Nədər yığılmalıdır? İzah olunur tələbələrə. Və bunlar yivli birləşmələr, botlar, qaykalar haqqında geniş məlumat verə-verə gəlib kitabımızın sonuna çata bildik. Və mən şadam ki, biz bu kitabı tələbələrin ixtiyarına, nəşriyyatdan çıxardıb tələbələrin ixtiyarına verə bildik. Bu da bizdən sonra gələn nəslin uzun müddət istifadə edə biləcəyi dəst vəsaitlərindən biridir.
Bugün haqqında danışacağımız yeni nəşrlərdən biri də məhz bədii əsərdir. Bu əsər Azərbaycan Yazıçılar Birliyinin üzvü Alməmməd Eldaroğlunun qələmə aldığı Dağlar Qartalı adlı poemadır. Qeyd edək ki, şair bundan öncə Vətən Əmanətidir, Mənim Gördüyüm Dünya, Niyə Belədir Dünya kitabları ilə oxucuları ilə bir neçə dəfə görüşüb. Müəllifin son kitabı haqqında danışmazdan əvvəl bir məsələyə toxunmaq istərdim. Ümumiyyətlə, ədəbiyyat bütün dövrlərin güzgüsüdür. Söz sənəti bəzən öz dövründən 100 illər öncənin, bəzən də 100 illər sonranın nəbzini tutur. Siz də razılaşarsınız ki, dövrün ictimai, siyasi, sosial mədəni hadisələri, tarixi prosesləri ədəbi mühitə birbaşa təsir edir. Hər bir xalqın ağrı acısı, yaşam tərzi, inkişaf mərhələləri zaman-zaman ədəbi müstəviyə mövzu olaraq daxil olur. Belə olan halda, ədəbiyyat mənsub olduğu xalqın savaşlarına, milli mücadiləsinə biganə qala bilməz. Bu mənada, müharibə mövzusu Azərbaycan ədəbiyyatına dəfələrlə yol tapıb. 20-ci əsr Azərbaycan ədəbiyyatına nəzər salsaq görərik ki, müharibə mövzusu məhz ədəbi müstəviyyə dəfələrlə yol tapıb. Ayrı-ayrı şair və yazıçılar tərəfindən müxtəlif biçimdə dəfələrlə işlənib. 20-ci əsrin əvvəllərində, 2-ci Dünya Müharibəsi dövründə, həmçinin Milli Azadlıq Hərəkatı dövründə, yəni 90-cı illərdə müharibə mövzusuna həsr olunmuş dram, nəsr əsərlər və poetik nümunələr yaranıb. Son dönəmlər ədəbiyyata müharibə mövzusu yenidən qayıdıb. Ancaq bu dəfəki müharibə mövzusu tamam fərqlidir. Çünki bu dəfəki mövzu böyük zəfərin carçısı. Xalqımızın 30 illik həsrətinin sonu, xalq, ordu, rəhbər birliyinin bədii təcəssümü, milli birliyin, milli həmrəyliyin ən əsası isə haqq savaşının zəfəridir. Haqqında danışdığımız bu əsər vətən müharibəsinin iştirakçısı, Naxçıvanın getirdiyi Azərbaycanın igid oğlu qəhrəman şəhidimiz Məmməd Həsən Sadıqlının nəsillərə örnək şərəfli ömür yoluna həsr olunub. Müəllif əsəri yazmazdan əvvəl qəhrəmanının həyatı, keçdiyi şərəfli döyüş yolunu geniş şəkildə araşdırıb və bu haqda ətraflı məlumat toplayıb və bütün bu real faktları bədii sözün gücü ilə oxucuya çatdırmağı bacarıb. Qəhrəman şəhidimiz Məmməd Həsən Sadıqlının günlük döyüşlərində, eləcə də vətən savaşında göstərdiyi şücaət dolğun bədii boyalarla təsirli şəkildə əks olunub. Vətən sevdalısı Məmməd Həsən Sadıqlıya həsr olunan bu əsər əslində bütöv Azərbaycan uğrunda canını, qanını ortaya qoyan, ölümün gözünə dik baxıb ölümün özünü qorxudan qəhrəman Azərbaycan övladlarının cəsarətini, vətən, millət, dövlət sevgisini bir daha təsdiq edir. Fikrimizcə, əsəri məhz bədii yükü, əsas təsir qüvvəsi onun tam real tarixi hadisələr əsasında qələm alınmasıdır. Əsərdə çox təsirli səhnələr var. İstərdim, əsərdə özünə yer alan real tarixi hadisələrdən birini sizin üçün oxuyum. Məmməd Həsən öz kəşfiyyat bölüyü ilə hər zaman döyüşə atılanda uğur bizim uğurumuzdur, deyirmiş. Sonralar əsgərin, şəhidin həyat yoldaşına atdığı mesaj. Xocavənddə Zardeşən kəndinə girəndə hələ kənddən çıxmamışdılar. Atışma düşdü. Döyüş təzə başlamışdı ki, bir nəfər yaralandı. Kömək istəyirdi. Hamı deyirdi ki, səbirli ol, komutan. Burada söhbət şəhid Məmməd Həsən Sadıqlıdan gedir. Komutan, mən orada elə köməksiz, yaralı qalmasına daha dözə bilmirəm, deyib getdi yaralını xilas etməyə. Gedəndə sağ döş qəfəsindən vurulmuşdu. Səngərə düşüb, meşə ilə fırlanıb, gələndə gördüm ki, komutan kömək eləyin deyir. Əlbəttə, bölük komandirim idi. Onu elə qoya bilməzdim. Mən və xüsusi təyinatlı qüvvələrdən bir əsgərlə tez ona köməyə qaçdıq. Kaskasını və branjiletini çıxardıq. Dizini, ayağını göstərdi ki, ayağım ağrıyır. Çox güman ki, güllənin ağrısı onun ayağına da təsir etmişdi. Tez yarasına sarğı qoyduq. Güclü döyüş gedirdi. Bizim tabor üç istiqamətdə irəliyirdi. Əks tərəfdən də atəş səngimirdi. Biz isə yaralılardan başqa 6-7 nəfər, təqribən 2-3 saat, dəqiq bilmirəm, bəlkə də az, bəlkə də çox düşmənlə döyüşdük. Sonra gördük ki, o şok keçirir. Tabor komandirimiz bir təhər canı bahasına onu oradan çıxardı. Biz qaldıq döyüşdə. Orada şəhid verdik.
Havadan müdafiə dəstəmiz hücuma keçdi. Düşmən tam susturuldu. Biz oradan çıxıb yanlarına gedəndə artıq komutanın şəhid olduğunu gördük. Əşyalarını öz kəndlisi əsgər Mirəziz Seyidov və bir də baş gizir Ceyhun Əliyev daşıyırdı. Qanı isə mənə bulaşdığı üçün şuya kimi əlimi yumadım. Düz 14 gün. 14 rəqəmi müqəddəsdir. Çünki 14 məsumə məlaikə ilə bağlıdır. Şuşada komutanın qanına batmış əlimi və qolumdakı qurumuş qanı müqəddəs torpağa sürtərək yudum. Belə, əziz oxucular, oxuduğumuz bu məqam məsələ adı çəkilən əsərdən bir parça idi. Bu əsər haqqında isə, əziz tamaşaçılarımız, kitabın redaktoru, Şərq Qapısı qəzetinin məsul katibi Muxtar Məmmadov məlumat verib. Xalqımızın tarixinə qızıl hərflərlə yazılan səhifələr çoxdur. Bu tarixi vərəqləyərkən həmin səhifələrdən bizə boylanan yaddaşlara əbədi yazılan məqamlar hər birimiz üçün öyrənək, hər birimiz üçün həyat dərsidir. Və yaxşı ki, qələbə ilə başa çatan bu azadlıq mücadiləsi ədəbiyyatımızın da ən vacib mövzularının birinə çevrildi. Əgər Azərbaycan tarixin ümumiyyətcə bizim tariximizi vərəqləsək, bu tarixin səhifələrində müəyyən dövrlə bağlı zəngin ədəbiyyat nümunələrinə rast gəlmək olar. Poemalar yazılıb, şiirlər yazılıb və yazılır, dərc olunur. Al-Məmməd Eldaroğlunun yenicə çapdan çıxmış Dağlar Qartalı poeması da bu əsərlər içərisində özünə məxsus yer tutur. Onu qeyd etmək istərdim ki, Al-Məmməd Eldaroğlu bu kitaba qədər də bir neçə kitabla oxucuların görüşünə gəlib və bundan əvvəlki kitabında onun Sədərək rayonunun Dəmirçi kəndində doğulmuş Məmməd Həsən Sadıqlı haqqında yazdığı şeiri sonradan poema şəklində işləyərək öz oxucularına təqdim edib. Poema oxucuda hansı hissləri yaşadır? Bu poema bugünkü və gələcək nəslin doğma torpağa, vətənə, müstəqilliyimizə, dövlətçiliyimizə məhəbbət ruhunda təqdim olunmasında böyük əhəmiyyət daşıyır. Bugün Məmməd Həsən və Məmməd Həsən kimi yüzlərlə şəhidimiz aramızda olmasa da, onların ruhu həmişə bizimlədir. Və Al-Məmməd Eldaroğlu öz poemasında da çalışıb ki, Məmməd Həsənin uşaqlıq dövründən şəhidlə ucaldığı bir dövrədək, kestiyi həyat yolunu, kestiyi, mən deyərdim, mənalı həyat yolunu olduğu kimi oxucusuna çatdıra bilsin və Al-Məmməd müəllimi təbrik edirəm ki, o bu poemada qarşısına qoyduğu məqsədə nail ola bilib. Daha çox bu poemada önə çəkilən bir neçə məqamı xüsusi vurğulamaq olar. Bu məqamlardan biri ondan ibarətdir ki, Məmməd Həsən Sadıqlı uşaq yaşlarından hərbə çox böyük maraq göstərir və mən onun kitabı çapa hazırlayarsan oxuduğum məktəbin müəllimləri ilə həm söhbət olduğum, kəndin ağsaqqalları ilə həm söhbət olduğum. Məmməd Həsən haqqında çox yüksək sözlər dedilər. Məktəbdə oxuyarkən əlaçı olub, Naxçıvan şəhərindəki Heydər Əliyev adına hərbi hissəyə daxil olub. Bundan sonra Heydər Əliyev adına ali hərbi məktəbdə təhsil alıb, müxtəlif kurslar keçib və bütün bunlar elə poeziyanın dili ilə Al-Məmməd Eldaroğlu elə gözəl qələmə alıb ki, istər-istəməzsən özünü o hadisələrin yerində görürsən. İkinci bir tərəfdən, Al-Məmməd müəllimin bu poemada oxucuya çatdırmaq istədiyi məqamlardan biri təkcə hərbiçi deyil, hərbiçi komandir kimi deyil, Məmməd Həsənin öz bölüyündə olan əskərlərə qayğısı məsələsi.
Bunu təbii ki, bu bizim son 30 ildə yaratdığımız ordumuzda bərqərar olunmuş, ordumuza göstərilən qayğıdır. Orduda qayğı varsa, orduya qayğı varsa, xalq ordu birliyi varsa, onda hər şeyə nail olmaq mümkündür. Və bu məqamların kitabda, poemada əks olunması təqdir ediləsidir. Və mən bir daha şəhidlərin ruhu qarşısında baş əyir, o cümlədən Məmməd Həsən Sadıqlının ruhu qarşısında baş əyir, onun keçdiyi şərəfli ömür yolunu bütün gənclərimizə örnək hesab edirəm. Düşünürəm ki, bu yeni nəşr ədəbiyyatımızda öz yerini tutacaq, gələcək nəsillər üçün bizim böyük qələbəmizin qazanılmasında rolu olan, canından keçən, qanından keçən insanlar haqqında ətraflı məlumat vermək baxımından mühüm əhəmiyyətə malikdir. Belə, əziz kitabsevərlər, biz artıq bugün üçün nəzərdə tutduğumuz son yeni nəşr haqqında da sizə məlumat verdik və beləliklə daha bir yeni nəşrlər verilişinin sonuna gəlib çatdıq. Təbii ki, yeni bir verilişdə, yeni kitabların təqdimatında yenidən görüşəcəyik. İndi isə ayrılmaq vaxtıdır. Sağ olun, sağlıqla qalın.